Rövşən Lənkəranski və ya Rövşən Rafiq oğlu Caniyev Azərbaycan Respublikasının vətəndaşı, qanuni oğru olaraq tanınan, Rusiyaya və Ukraynaya səs salmış ən məşhur qanuni oğru, atasının qatilini məhkəmə qarşısında öldürən biri. Bunu bilirsinizmi? Rövşən Rafiq oğlu Caniyev Azərbaycan Respublikasının vətəndaşı, orta təhsili ailəlidir. Lənkəran şəhəri İsmailov küçəsi ev 26 anadan olmuşdur. İlk dəfə həbsxanaya 96-cı ildə düşüb. Maraqlıdır ki, Rövşən Caniyevin atası Rafiq Caniyev milis əməkdaşı idi. Dayısı da daxili işlər şöbəsində işləyirdi. Rövşən 17 yaşı olarkən atası kriminal aləmdə tanınan bir avtoritet Quliyev tərəfindən qətlə yetirilir. 1996-cı ildə Quliyevin məhkəməsi zamanı mütəhhim son sözünü söyləyərkən, məhbəsdən buraxılandan sonra Rafiq Caniyevin bütün qohum-əqrabası məhv edəcəyini bildirir. Bu vaxt Rövşən ayağa qalxaraq, cibindən çıxartdığı tapanca ilə mütəhhimə 4 dəfə atəş açır və məhkəmə qarşısında atasının qatilini öldürür. 21 yaşlı Rövşən məhkəməsi zamanı prokuror onun əməlini 12 illik həbs cəzası ilə qiymətləndirsə də, hakim mütəhhimin cinayət törətdiyi vaxt affekt vəziyyətində olduğunu, gəncliyini və təqsirini səmimiyyətlə etiraf etdiyini nəzərə alaraq, onu cəmi 2 il müddətinə cəzalandıraraq haqqına qərar çıxarır. 2 il günə gün oturduqdan sonra azadlığa çıxan Rövşən artıq gələcək həyatına hansı yolla davam edəcəyini qət etmişdir. O, qanuni oğru həyatını seçmişdi. O, 2000-ci ilin iyulunda yenə də məsuliyyətə cəlb edilib. Bu dəfə Cinayət Məcəlləsinin 15.94-cü maddəsi qəsdən adam öldürməyə cəhd və 228.1-ci qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr, qurğuları əldə etmə, başqasını yerimə, satma, saxlama, daşıma və ya gəzdirmə maddəsi ilə ittiham olunub. Lakin məhkəmə onun psixi müalicəyə göndərilməsi barəsində qərar çıxarıb. Cəmi bir il sonra Rövşən yenə də azadlığa çıxır. 2001-ci ildə Sabunçu rayon məhkəməsinin qərarı ilə Caniyev cinayət məsuliyyətindən azad edilir. Amma 2002-ci ildə Rövşən barəsində olan həmin cinayət işi təzələnib. Lənkəranski istintaqdan qaçıb, gizlətdiyinə görə onun barəsində 1 iyul 2002-ci il tarixində axtarış elan olunub. 2003-cü ilin iyulunda Apelsin bowling klubunda Elçin Yevlaxskinin qətl yetirilməsinə bəzi rəqibləri Caniyevin üstünü yıxmağa çalışsalar da cəhdləri baş tutmayıb. 2006-cı ildə Kutaisi klanın Moskovada keçirdiyi Skotka iştirakçılarının Mur əməkdaşları tərəfindən saxlanılanda Rövşən də Petrovka 38-i gətirildi. Həmin vaxt Lənkəranski beynəlxalq axtarışda olsa da, saxta sənədlər sayəsində həbsdən yaxa qurtara bildi. Ukrayna məlumatına görə Rövşən Caniyevin xəfiyyələr tərəfindən 3 dəfə bu ölkədə saxlanılıb. 2008-ci ilin soyuq fevralında Rövşən özəl mehmanxanaların birində dincələrkən qapı döyülmədən açılır və otağa 5-6 nəfər girir. Rövşənin milis bölünməsinə aparırlar. Elə həmin gün Sevçenko rayon məhkəməsi Caniyevə 40 sutqalı həbs cəzası verir. Rövşənin xilası üçün Ukraynanın ən savadlı vəkilləri işə girişirlər. 10 gün sonra Lənkəranskini Azərbaycana ekstradisiya edirlər. 2010-cu ilin sentyabrın əvvəllərində Rövşənin yaxın tərəfdarlarından biri Vaqif Tikanov qətli yetirilir. Olaydan 2 həftə sonra, yəni ayın 16-sında Moskvada Aslan Usoyano suiqəst təşkil olunur. Hadisədən bir gün əvvəl Ukrayna hüquq mühafizə orqanları Kiyevdə Rövşəni saxlayaraq KPZ-yə oturtmuşdular. Prime Crime yayımlandığı xəbərə görə Caniyev Moskova-Kiyev qatarlarını düşərkən peronda əməliyyatçılar tərəfindən gül çiçəklə qarşılaşmışdı. 2012-ci ilin iyulunda Dubayda dincələn Rövşənə suiqəst təşkil olundu. Onu 3 bıçaq yarası ilə ağır vəziyyətdə reanimasiyaya çatdırdılar. Sabirabadlı Hikmət və Masallı Mamedin ölümlərindən sonra Moskvada bir neçə tanınmış avtoritetin qətli Rövşən radikal qərarlar qəbul etməyə vadar edirdi. Belə ki, Azərbaycanı oğruları hiss olunacaq dərəcədə sıxışdıraraq nüfus dairələrində uzaqlaşdırmaq istəyirdilər. Əfsuslar olsun ki, 18 avqust 2016-cı ildə Türkiyənin İstanbuldakı konsulluğundan Rövşənin ölümü ilə bağlı xəbər gəldi. Onunla bərabər sürücüsü də öldürülmüşdür. Lənkəranski Azərbaycan dövlət nömrə nişanı avtomobildə olmuşdur. Maşının nömrəsi isə
90-ND-011-dir. Rövşən Lənkranski yaralı halda yerləşdirdiyi İstanbul Şişli Etfaq Həstəxanasının rəsmisi Nişayeldir. Onun dediyinə görə, Rövşən Lənkranski 18 Avqust 2016-cı ildə vəfat etmişdir. Şəkildə isə Lənkranskin yayıldığı son fotosunu görürsünüz. Allahdan Lənkranskin ailəsinə səbir diləyirik. Bu dünyada yaxşıları onsuz da yer yoxdur. Allah səni rəhmət eləsin. Bu videomuzda sizlərə kanalımızınla bağlı olduğu Qanunlu Oğrular və Qatillər adlı mövzumuzu təqdim etdik. Daha çox video üçün kanalımıza abunə ola bilərsiniz. Bizləri Facebook və Instagram səhifələrimizdən təqib edə bilərsiniz. Bunu bilirsinizmi?